Məktəbdə valideynlərlə rəhbərlik arasında fikir ayrılığı müzakirələrə səbəb olub. Sinif otaqlarına təhlükəsizlik kameralarının quraşdırılması ilə bağlı valideynlərdən biri məktəb rəhbərliyinə müraciət edib, tədris prosesindən narazı olduğunu və bu vasitə ilə dərs prosesini izləyə biləcəyini qeyd edib. Buna ehtiyac olmadığı bildirilib. Valideynlərin sinif otaqlarında təhlükəsizlik kameraları quraşdırılması təşəbbüsü reallaşa bilərmi? Bu nə dərəcədə məqsədə uyğundur? Əməkdaşımız Nurlan Şiraliyev məsələni aydınlaşdırmağa çalışıb. Baxaq görək, bu məsələyə hansı münasibət bildirilib? Bəzi valideynlər orta məktəbdə sinif otaqlarına kamera qoyulmasını istəyir. Onlar hesab edir ki, belə olarsa, siniflərdə yaşanan xoşagəlməz hallarla bağlı mübahisələrə də son verirlər. Məsələn, bağçalarda olduğu kimi valideynlər istədiyi zaman kamera vasitəsilə öz övladının hərəkətini və davranışını izləyə bilsin. Övladı 159 nömrəli tam orta məktəbdə təhsil alan valideynlərdən bir neçəsi bu məsələni sosial şəbəkələrdə də müzakirəyə çıxarıb. Məsələyə aydınlıq gətirmək üçün biz də adı çəkilən təhsil müəssisəsinə üz tutduq. Koridorda da olsun, sinif otaqlarında da olsun. Kim istəməz, hansı valideyn istəməz, hər birimiz istəyirik. Bir şey də olanı çaşırlar, bilmirlər, o deyir o elədi, bu deyir bu elədi, hamısı görünsün. Olmalılar lap yaxşı, biz bilərik nə var, nə yox, şuraya görərik. Nəsə bir problem olanda xəbər tutarıq. Çox yaxşı olardı. Çünki bu dəqiqə elə bir vaxta gəlib çatmışıq ki, uşaq böyüyün sözünə baxmır, böyük uşağın sözünə baxmır. Müəllimlər isə belə düşünmür. Onlar deyir ki, sinif otaqlarında təhlükəsizlik kameralarının quraşdırılmasına ehtiyac yoxdur. Müəllim olan yerdə heç bir təhlükəsizlik kamerasına ehtiyac yoxdur. İstir valideyn sinifdə olsun, istir kamera olsun, istir olması. Müəllim öz dərsini, öz proqramı üzrə, öz cədvəli üzrə keçir. Ehtiyac duyulmur o kameraya. Müəllim öz dərsini elə qurmalıdır ki, elə maraqlı qurmalıdır ki, yəni sinifdə başqa bir hərəkətə filona ehtiyac olmasın. Ekspertlər hesab edir ki, bu məsələ müəyyən qədər mübahisəlidir. Onların sözlərinə görə sinif otaqlarında təhlükəsizlik kameralarının quraşdırılmasında bütün tərəflərin razılığı vacibdir. Təhlükəsizlik kameralarının məktəblərin giriş-çıxışlarında və dəhlizlərdə yerləşdirilməsi daha məqsədə uyğundur. Valideynlərin xüsusilə bu məsələyə müdaxiləsindən digər şagirdlərin xüsusi narahatçılığı baş verə bilir. Kompleksli olan şagirdlər var ki, kameranın həm səsli, həm də daimi müşahidə altında olmasından xüsusi narahatçılıq keçirirlər. Məsələn, o adamlar belə deyək, özlərini ifadə edə bilmirlər. Müəllim də belə deyək də 45 dəqiqəlik dərs müddətini kamera altında, yəni gərgin qalmaq istəməz. Məktəbəqədər və Ümumi Təhsil üzrə Dövlət Agentliyindən isə ATV xəbərə bildirildi ki, təhsil müəssisələrinin tikintisinə, maddi-texniki təchizatına dair vahid normalar və təminat normativləri Nazirlər Kabinetinin müvafiq qərarı ilə təsdiq edilib. Sözügedən qərarda təhsil müəssisələrində təhlükəsizlik kameralarının quraşdırılması məcburi tələb kimi nəzərdə tutulmuyub. Bundan əlavə, təhsil müəssisələrində təhlükəsiz mühitin yaradılması məqsədi ilə valideynlərdən və ya yerli icmadan təhlükəsizlik kameralarının quraşdırılması ilə bağlı təşəbbüs daxil olduğu halda, təhsili idarəetmə orqanları tərəfindən buna etiraz edilmir və qanunvericiliyə uyğun olaraq dəstək göstərilir. Nurlan Şiraliyev, Şəhriyə Rəhmətli, Əziz Əzov, ATV Xəbər.